Salam müəllimlər, hər birinizi xoş gördük. Deməli, bu videomuz bizim ödənişsiz dəstək məqsədli WhatsApp qrupumuzdakı keçirdiyimiz 18-ci artıq sınağın izahlarıdır. Ödənişsiz, çox möhtəşəm deyərdim ki, WhatsApp qrupumuzdan yararlanmaq istəyirsinizsə, xəbəriniz yoxdursa, qoşulun və yararlanın ödənişsiz dəstək məqsədli Anar müəllimlə birgə hazırladığımız layihədir. Videonun aşağısında linki yerləşdirəcəm, asanlıqla qoşulun. Hər birinizə uğurlar arzulayıram, hörmətli müəllimlər. Kanala abunə olmağı unutmayaq. Başlayacağım, deməli, birinci sualdan. Çox gözəl suallardır. Deyərdim ki, düşündürücü suallar daha çoxdur. Müəllimlər, birinci sualımız belədir. 35 ədədinin bu nisbətdə bölünməsindən alınan böyük ədədi soruşur. 2 kök 2, 32 də 4 kök 2-dir. Bilirsiniz, eləyir nə? 6 kök 2 nisbət. 5 kök 2, 18 də 3 kök 2. Elədim, 8 kök 2. Nisbətdə bölünübdir. Buna da 1x, buna da 1x. Toplayacağım. 14 kök 2x bərabərdir. 35-ə bərabər. X də buradan 7 ixtisar edeyim. 2, 7 ixtisar edeyim. 5. Yəni, aldım mən, 5 bölünsün, 2 kök altında 2. Böyük ədədi tapın, deyir, böyük nisbətə vururam. 8 kök 2-ni vururam, 5 bölünsün, 2 kök 2. Kök 2-lər getdi, bundan bu getdi. 4 dəvə 5, 20. Cavabımız 20. 2. Şəkildə o x oxunu bu nöqtələrdə kəsən funksiyasının qrafiki verilmişdir. Aha, gözəl sualdır bu sual, müəllimlər. M-n, deməli, N-K, deməli, olarsa, bərabər olarsa, məsafələrdir bu. P-pilot, K cəmini soruşur. Aha, P-pilot, K cəmini. Deməli, bunu necə edirik? İkinci sual. Müəllimlər, Y bərabərdir. P-x-ın kubu çıxılsın 3 P-x kvadratı plus X, plus X, bir də plus K. Yəqin ki, şəklə baxan kimi sərbəst K-nın mənfi 3 olduğunu görürsünüz. K bərabərdir mənfi 3. Bunu buradan götürdük. Mənə lazım olan bir dənə P-dir. P-ni necə tapırıq? Deməli, burada M-in N-K-ya bərabərdir verilib. Bu M-N-K-lar bu tənliyin deyək ki, kökləridir. Bura yazın X1, bura yazın, fərq eləməz müəllimlər, X2, bura da yazın X3, tutaq ki. O zaman M-n, M-n demir, M-n-i necə tapıram? X2-dən X1 çıxıram, bərabərdir N-K-ya, yəni X3 çıxılsın X2-yə, düzdür. Onda bu 2 dənə X2 bərabər olurmu? X1 plus X3-ə. Oxşar toplanıları sahilədim, müəllimlər. Və bu kub tənlikdir. Bunu Wiet teoreminə görə köklər cəmindən danışsaq, yəni bu tənliyi köklər cəmi x1 plus x2 plus x3 əks işarə ilə ikinci həddin əmsalına bərabərdir. Yəni, mənfi 3p-nin əksi 3p, 3p-ni qarşı deyib p-yə böləndə 3. Bura gözəl, x1 üstə gəl x3-ün yerinə mən aldım 3 çıxılsın x2. Düzdür, buradan 3 çıxılsın x2. Gətirib burada yerinə qoysam, 2x2 bərabərdir, 3 çıxılsın x2. 3x2 bərabərdir 3-ə, x2 də bərabərdir 1-ə. Deməli, 1 bu tənliyin köklərindən biridir. Onu da aparıb yerinə qoyuram. Eləyəcəkmi? P əsas tənlikdir. Çıx 3P plus 1, bir də minus K, K da 3-dür də bilir, mənfi 3-dür, bərabər 0. Buradan mənfi 2P elədi, minus 1-dən 3 çıxanda mənfi 2 bərabərdir 0. P də buradan mənfi 1. P də var, K də var. Məndən nə soruşur? P plus K cəmini soruşur. Yəni, mənfi 3 üstə mənfi 1 gəlin deyir. Cavabım eləyər mənfi 4. Bax, bu gözəl sual. 1, 2, deməli 3-ə baxmalıyam. 3, müəllimlər. Üçüncü sual da əslində bildiyimiz suallardan biridir. Sadəcə burada bir diqqətli olası məqam var. Bu jx funksiyası, ümumiyyətlə bu bərabərsizlik işlədiyimiz zaman, bunu belə yaza bilirik biz. X minus 2, x plus 2 vurulsun jx, jx, kiçikdir bərabər 0-dan.
İndi müəllimlər, bu Jx də bu qrafik formasındadır. Qrafikdən götürəcəyik biz bunu. Köklərindən birinin mənfi 4 olduğunu görürsüz. Buna görə də birini yazıram x plus 4 vurğuları ayıranda. Bax bura diqqət, bu 3 var ha. Görürsüz bu 3, bu qrafik burada buna toxunubdur. Yəni bu 3 də buna toxunub keçirsə, deməli təkrarlanıbdır. Yəni burada artıq köklər təkrarlanıb, çox diqqətli olun bu hissədən. Bunu da x minus 2 mötsə xaric kvadratı yazacaqsınız. 2-dir, 0-dan. Bərabərsizliyi işləyirik. Bərabərsizliyi işləyə bilərsiz artıq. Cavabımız burada C variantıdır. İşləyib görə bilərsiniz, vaxt getməsin. 4-cü sual. İfadəsini deyir, sadələşdirin. 1 minus sinus beta bölü 2 ilə bunu sadələşdirəcəyik. Misal 4. Bunu belə eləyək. Tutaq ki, bu ifadə bərabərdir 1x yazsam. Yüksəldərəm kvadrata. Olacaq mı? 1 plus sinus beta bölü 2. Üstəgəl sonuncu. 1 minus sinus beta bölü 2. Bir də birinci ilə ikinci ilə hasilinin iki misli. Çıxılsın. Çıxılsın. 2 misli olur mu? 2 vurulsun. Kökün altında 1 minus sinus kvadratı beta bölünsün. Ne? 2 bərabərdir x kvadratı. Burada bunlar getdi. Qaldı 2 minus 2 kökün altında 1 minus sinus kvadratı beta bölünsün 2 bərabərdir x kvadratına. Müəllimlər, bu da 2 vurulsun. 2 minus modula düşürmü? Eləyir mi? Kosinus kvadratı. Daha doğrusu kosinus kvadratı beta bölü 2 eləyir. Ondan da çıxır modulda kosinus beta bölü 2. Yəni bu trigonometriyanın birinci eniliyindən modula düşdü bu. Bərabərdir. Deməli, bərabərdir. İndi müəllimlər. İndi burada bir şey var. Bu bucaq beta bölü 2-dir. Amma bizdə bucağa fikir verin. Beta ilə ifadə olunub. Hər tərəfini ikiyə bölsək, əslində bu bucağımız 0, beta böl 2 ilə 90 aralığında yerləşir. Ona görə moduldan müsbət çıxacaq. 2 vurulsun 2. Kosinus nə? Beta böl 2. Buna bir dənə diqqət edirsiniz burada. Bucağı ikiyə bölürsüz. Çünki bizdə beta böl 2-dir axı. O zaman bərabərdir 2 vurulsun. 2-li metrcə xaricində çıxardanda elə 1 minus kosinus bu beta bölü 2 var ha. Bu qaldı mı yenə də? Moduldan çıxartdıq da. İndi 2 vurulsun. Bu da sinus deməli kvadratı beta böl 4'tür. Əgər bu sinus kvadratı beta böl 4'ü dərəcə aşağı salsanız, müəllimlər, olacaq bu formada, elə deyil mi? Bu formada olacaq. Daha doğrusu 2. 2-ni unutmuşam. Üzürlü sayın. Burada 2 də var. Çünki 2-lər ixtisar gedəndə o qalacaq. Və bu da bərabərdir 4 sinus kvadratı beta böl 4. Bərabərdir x kvadratına. Bizə de x lazımdır. X da buradan eləyir. Birinci rübdür zaten. 2 sinus beta böl 4. Kökdən də çıxartdım bunu. Bu da 2 sinus beta böl 4 y variantıdır. 5-ci sual. Sual 5. Bir tane suallara nəzər edeyim. Görə necə suallardır. Suallar necə suallardır. Hə, baxın müəllimlər gözəl suallardır. Şəkildə verilmiş. Kəsişir. Əla suallardır. Növbəti deməli mən neçədəyəm? 5-dəyəm. ABC üçbucağında perpendikulyardır. DB DC-yə bərabərdir. DB buna bərabərdir. Qəşəng. SADB-ni soruşur. ADB də 90-dan böyükdür. Deməli bu kör bucaqlı üç bucaqdır. Hə, müəllimlər fikir verin. Bərabər yanlı üç bucaq deyil. Bərabər yanlı üç bucaqda bilirik ki, yan tərəfə bax. Məsələn bu bərabər yanlı üç bucaqdır tutaq ki. Bura çəkilmiş hündürlük ilə bura çəkilmiş hündürlük bir-birinə bərabərdir. Onda bu B'den de bir hündürlüğü çeksem, bunu silək. Çeksem o da 8'e beraberdi. Çünkü yan tərəflər daxı. Ve o da 8. O da kör bucağlı üç bucağın
Kor bucaq təpəsinin uzantısından çəkilib belə bir 12-yə çəkilmiş hündürlükdür. Yəni bu 12 vur 8 böl 2 bizə ştrixlənmiş sahəni verir. Bu da eləyəcək 48. Cavabımız A variantı. Bu sadə sual idi. 6-ya baxıram. B-nin hansı qiymətində tənliyinin həlli var? Müəllimlər, fikir versəniz, bunun qiymətləri oblastı. Ümumiyyətlə, A sinus x + B kosinus x-in qiymətləri oblastı pi plus minus A kvadratı plus B kvadratıdırsa, onda bu yerləşir mənfi kökün ilə. Çünki burada 1 var. 1-dən 3-ün kvadratlar cəmi mənfi kökün ilə yerləşir. Kök 10 loqarifma 2 əsasından B kiçidir kök 10 arasında. Kök 10 arasında. İndi müəllimlər, indi bərabərsizliyi işləsək, bərabərsizliyi işləyə bilərik. Belə işləyək. Kök 10-ları ixtisar eləyəcəm hər bir halda. Onda olacaq mı belə? Bu yerləşir mənfi 1 ilə loqarifmə 2-dən B 1 arasında. Aydın məsələdir bu. İndi bunu da hər tərəfini 2 üstü gətirsək, yazıram 2 üstü mənfi 1 ilə B yerləşir 2 üstü 1 arasında. Yəni 0 tam 10'da 5 ilə 2 arasında. Cavabımız oldu müəllimlər D variantı. Yəni bunun qiymətlər oblastını gətir. Qiymətlər oblastı arasında yerləşdirdik və misalı işlədik. Cavabımız oldu belə. 7. 7 ümumiyyətlə gözəl suallardan biridir. Türk ədəbiyyatının sualıdır. Çalışıram ki, Türk ədəbiyyatından istifadə edeyim. Bəzi görmədiyiniz sualları da görəsiz müəllimlər. Arqument Z üstü 4 nə deməkdir? Bu üstü qüvvət olanda həmin o arqumentə vururduq biz. Yəni 4 fi olacaq. Yəni arqument Z fidirsə, üstlü qüvvəti olanda biz o bucağı nə edirdik? 4-ə vururduq. Modulun üzərinə gəlirdi 4, amma arqument vurulurdu. Çıxılsın. Bu 2 Z-i görüb burada artıq çaşmayın. Bu 2 Z artıq o fi var, fi də bucaq fi. Burada 2-yə vurulmur. Ümumiyyətlə, onun arqumenti dəyişmir də. Belə deyim, sən A üstəgəl B-nin arqumenti, bunu 2-yə vurduğumuz zaman heç bir dəyişiklik yoxdur. Yəni, onu nəzərə almırsınız. 2 olsun, 3 olsun, fərqi yoxdur. Amma bu qarşıdayı 6-ya vurmalıyıq. Bu artıq 6 fidir. Qarşıdakı 6 əmsalıdır. Bərabərdir. Bu deyil, 420 dərəcə deyirəm. Baxın, 420. Mənfi 2 fi bərabərdir 420. Fi də buradan elədi 210 mənfi. Müəllimlər, mənfi 210-u tapandansa üzərinə bir 2 pi gəlin. Yəni 2 pi qədər gəlin. Görək bu neçə eləyir? Yəni 150 eləyəcək. Yəni mənfi 210-un üstə 360 gələndə eləyir 150. Yəni nə demək istəyirəm? Ta ki biz deyirik, məsələn, bu ta ki kosinus pi-də nə alır? Mənfi 1 alır, düzdür? Üstünə bir dənə 2 pi gəlirəm, yenə də eyni qiymət alır. Üstünə bir 2 pi də gəlirəm, yenə eyni qiymət alır. Yəni onu deyirəm, bu 2 pin üzərinə gəlib 150-ni hesablamağımız, elə mənfi 210-u hesablamağımız deməkdir. İndi arqument mənfi z aşağıdakılardan hansı olar? Müəllimlər, indi bunu yazıram belə. Belə yazıram. Kosinus. 150. Kosinus 150-ni necə yazıram? Deməli belə. Bunu bu formada qeyd edeyim. Bir dəqiqə düşünün bu hissəni. Belə yazaq da. Kosinus 150-ni yazıram. Məsələn, belə də kosinus 150 üstə gəl. İ sinus 150. Trigonometrik şəkildə. İndi eğer bizə lazım deyil, zaten argumentini soruşur. Müəllimlər. Kosinus 150-də nə alır? Kosinus 150-də alır. Deməli, mənfi kök 3 bölünsün 2. Üzərinə gəl. 2-də 1 i. Doğrudur mu? Aldı bu formada. Amma bu argument artıq biz bu z-i tapdıq deyək də bu formada. İndi mənə deyir ki, argument bəs mənfi z. Yəni bu z bərabərdir r. Vurulsun bu formadaydısa, mənə deyir mənfi z. Mənfi z olarsa,
Mənfi Z olarsa, o mənfi Z'in mənfisini göndərdiyim içəriyə vurdum. Olacaq mı belə? Kök 3 böl 2 minus minus 2'de 1 i. Oldu bu formada. Yani mən aldım kök 3 böl 2 minus 2'de 1 i. Şimdi mən bunun argumentini hesablayıram müəllimlər. Bunun argumentini hesablayıram. İndi baxıram ki, burada sinus mənfi ancaq kosinusun müsbət olduğu aralıq. Bu neçənci rübdür? Dördüncü rübdür. Dördüncü rübdə mən hesablamalıyım. Cavabım dördüncü rübdə olmalı. Kosinus burada alır. Kök 3 bölü 2-ni alır. Dördüncü rübdə almaq üçün, deməli 2 pi-dən çıxmalıyam. 30-da aldığı üçün pi böl nəyi? 6-nı. Çünki kosinus 30 dərəcədə kök 3 bölü 2 aldığı üçün. Bunu da bundan çıxıram. Eləyəcək 6-da 11 pi. Yəni cavabımız oldu 6-da 11 pi. Y variantı. Belə bir sual idi müəllimlər. 8. 8. ABC üçbucağının koordinatlarını tapın. Bu da qəşəng suallardan biridir. Yollar çoxdur burada. Lakin daha səmərəli. Daha səmərəli. Koordinatlar verilib. Buna əsasən bucaq B-ni tapın. ABC üçbucağının. Müəllimlər, belə sual düşsə bunu belə yazın. ABC üçbucağı deyil. ABC üçbucağı. İndi bucaq B-ni soruşmur bizdən. Bax bu bucağı, bax bunu tapmaq üçün, mən yazıram BA vektoru ilə BC vektoru arasındakı bu bucaq, yəni bu bucağın kosinus alfasını tapacağım. Bax, diqqətli olun burada nədir? Biz ümumiyyətlə iki vektor arasındakı bucağın kosinusunu taparkən onun başlanğıcları arasında qalan bucağı nəzərdə tuturuq. Onların başlanğıcları arasında qalan bucaq. İndi BA var ha, bu BA-nı necə tapıram mən? BA. BA tapılır belə. Sondan başlanğıcı çıxırsınız. 2 çıx 2 0, mənfi 2 çıx 1, mənfi 3, 3 çıx mənfi 1, 4. Bu bir. Bir də B-si. B-si-yi necə tapırdım? Sondan başlanğıc 4, 3, bir də 0. Belə tapdım müəllimlər. İndi bu kosinus alfa oldu. Bu iki vektorun başlanğıcıları arasındayı bucaq. Biz de bilirik ki BA vurulsun BC vektorunun skalar hasili bərabər idi. Modul BA vur modul BC bir de vurulsun kosinus alfa. Bu düsturu artık hatırlayırsınız. İndi BA vurulsun BC. Bunu hesablayıram. BA vur BC. Müəllimlər. 0 vur 4. 0 skalar hasılı necə idi? Vurub topluyorsunuz. Elədi bu 9. İndi. Mənfi 9. Mənfi niyə elədi? Nədə səhv eləmişəm? Bir dənə yuxarı qaydım. BA'da səhv eləmişəm. BA'da. BA adam beni çıxanda, birdən 2 çıxanda bura 3 yazmalıyam müəllimlər. Bura mənfi 4 yazmalıyım. Üzürlü sayım. Burada səhv var. 3'ü 3'e vurdum. 9 hə indi müsbət oldu. Digərləri 0'dı. BA. BA'nı da modulda kökdə kvadratlar cəmi. Mütləq qiymət. Bu eləyir 5. Bu da eləyir 5. Vurulsun bir dənə də kosinus alfa. Ya buradan da cavabın kosinus alfa da bərabərdir. 25 aşağıda 9 yuxarıda. Arq kosinus 25 olduğunu gördük. Yani belə sual olanda müəllimlər bu formada işləyin. Yəni BA vektoru, BC vektoru qeyd edirsiniz. Onların başlanğıcları arasında qalan bu kosinus alfa bucağını götürürsünüz. Vəssalam. Skalar hasil bərabərdir. BA modulda BA vur modulda BC və onlar arasında qalan bucağın kosinus hasildir. Gözəl sualdır. Bu 9-cu suala baxıram. Şəkildə verilmiş poliqramda AC diaqonal DF hündürlüyü ilə M nöqtəsində kəsişərsə AM-in uzunluğunu tapın. Müəllimlər, buna belə bir qayda deyirəm.
Bu alfadırsa, çarpaz bucaq olduğu üçün bu da alfadır. Bu da alfadır. Bu D nöqtəsi, bura D də 90 dərəcədir, bilirsiniz. Buradan bir median çəkin. Baxın, median çəksəm, bu median hipotenuzun, yəni AM hipotenuzunun yarısıdır, gördüyünüz kimi. Onda bu buna bərabərdirsə, burada alfadır. Çünki bərabər yanlı üç bucaqdır, oturacağı iki bucaqlar bərabərdir. Və bu da xarici bucaqdır, onda bu da iki alfadır. Müəllimlər fikir verin, bura mən bir K deyirəm. Bu KDC üç bucağında iki alfa, iki alfa fikir verirsinizmi? Baxın, bu da iki alfadır. Gördünüz, o da iki alfadır. Oturacağı bitişik bucaqlar bərabərsə, onda müəllimlər, bu, buna da nədir? Bərabərdir. Onda bunun özü də 6-dır. Bu 6-dırsa, bu 6-dırsa, median hipotenuzun yarısıydı. Bu da 6-dır, bu da 6-dır. Yəni, AM ilə də 12. Bitdi. Növbəti sualımız 10-cu sualdır. Olarsa, bucaq AOD-ni soruşur. Burada belə yazıram, müəllimlər, belə yazıram. Bunları tərəf-tərəfə toplayıram. Olur mu? 3 dənə AOD, mənfini qabağa çıxardıram. AOB, üstəgəl BOC, üstəgəl COD. Toplayanda da elədi 230-240 dərəcə. Düzdür, müəllimlər? 230-240 dərəcə. Və bütün hamısının da cəmi, yəni AOD, üstəgəl BOC, üstəgəl AOB, üstəgəl COD bərabər idi 360 dərəcə. İndi buradan bu üçünün cəminə, bu üçünün cəminə mən deyirəm, bu üçünün cəminə deyirəm, müəllimlər, nə deyirəm? 360 çıxılsın, AOD deyirəm. Gətirib yerinə qoysam, olacaq mı belə? 3 AOD çıx 360 plus AOD bərabərdir 240. 4 AOD bərabərdir 5600. AOD də bərabərdir 4 yerə bölsəm, eləyər 150. Yəni cavabım olar 150. Belə müəllimlər, bütün suallarını, izahlarını verdim. Hər birinizə uğurlar arzulayıram. Sağ olun.